bütün peyğəmbərin həyat yoluna, peyğəmbər dəfələrlə işte, məbəsdə işarə nə idi? Məbəsdə peyğəmbərə peyğəmbərlik veriləndə ilk iman götürən qadınlardan Xədicə-i Kübra idisə, kişilərdən Əli əleyhissalam idi. Bu bir mesaj idi. Sonra peyğəmbər əleyhissalama ayə nazil oldu ki, ənzil əşirəti ki, əqrəbin, yaxınlarını qorxudu günlər, 40 nəfər çağırdı, təklif elədi onlara. Orada da Əli əleyhissalam cavab verdi ona. Təbuk müharibəsinə gedəndə peyğəmbər əleyhissalam Əli əleyhissalamı qoydu öz yerinə, getdi Təbuk müharibəsinə. Bunlar hamısı, bunlarda mənalar var. Hicrət olanda peyğəmbər əleyhissalam Əli əleyhissalamı yerində yatdırdı, özü getdi Mədinəyə. Bunlar hamısı tapşırıqlar idi. Hətta bildiyimiz kimi Mədinədə Məkkə cəmaati ilə, mühacir ilə ənsarı qardaş elədi peyğəmbər. Hədislərdə bizə gəlib çatıb ki, bu qardaşlıq iki hissə olub. Bir Məkkədə qardaş eləyib, Məkkədə olanları bir-birinə. Bir də sonra Məkkədən Mədinəyə gələndə Məkkəlilərlə Mədinələr qardaş eləyib, xüvvət qardaşlıq siyığı soxuyub. Onların hər ikisində də peyğəmbər əleyhissalam Əli əleyhissalamı özünə qardaş eləyib. Məkkədə də olan tarixlə adları var, kimi kimi ilə adına qardaş eləyib peyğəmbər. Məkkədə də Əli əleyhissalamı özünə qardaş eləyib, hicrət eləyib Mədinəyə. Mədinədə də bir-bir adla deyirdi, filan kəs, filan kəs, filan kəs, filan. Bütün Məkkə ilə Mədinə adamları qurtardı, qardaş oldular. Əli əleyhissalam deyir, hətta əhli sünnət mənbələrindədir. Hətta deyir, doluxsunmuşdu, ağlım sınırdı, kədərlənirdi ki, Mədinəyə qalmadı axı başqa bir adam. Məkkədən gələnlərdən də o da Məkkədən gəlmişdi. Bəs mənim peyğəmbər soruşduğumda, nə üçün narahatsan? Dedi, axı mənim üçün qardaş qalmadı. Bütün çağırdı yanına, dedi ki, mənim qardaşım sən olacaqsan. Sonra da elan elədi. Elan elədi ki, eşidin və bilin, bu dünya və ahirət qardaşım mənim Əlidir. Yəni, bunları peyğəmbər əleyhissalam hər bir vaxt işarələr eləmişdi, demişdi, çatdırmışdı. O ki, Qədir Xur yeminə çatanda, axır həcdə yetişəndə bu ayə ki, nazil olub ki, Ya eyyuhər rəsul, bəlliq ma unzilə eləykimir rəbbik. Bu, Allah tərəfindən, ey mənim rəsulum, Allah tərəfindən sənə nazil olanı yetirginə, çatdırginə. Burada bəzi indi əxlaq ustadları, təfsir alimləri yazırlar ki, bəzi tərcümə eləyənlər deyirlər ki, tərcüməni və illəm təfəl, əgər çatdırmasan, əgər deməsən, ancaq ayədə ucurdur. Deyir, və illəm təfəl, əgər bunu eləməsən, təfəl feildir. Əgər bu işi sən eləməsən. Onu ödəyir Peyğəmbər əleyhissalam, yəni burada hərəkət var. Sən burada hərəkətə keçməlisən. Və bu nöqtəyə nəzər, çünki o vaxt deyəcək, ha demişdi, tapşırmışdı, bütün o çıxışlarında hamısı da bilirdi. Amma burada artıq deyir, və illəm təfəl, əgər bunu əmələ götürməsən, eləməsən bu işi, onda Peyğəmbər əleyhissalam Əli əleyhissalamı tutdu qolundan, qaldırdı. Artıq başqa yerlərdə danışanda heç vaxt Əli əleyhissalamı qolundan tutub qaldırmamışdı. Hələ danışırdı, deyirdi. Amma o yerdə, orada gəldi ki, və illəm təfəl, əgər bunu eləməsən, Əli keçdi hərəkətə, işə, qaldırdı Əli əleyhissalamı. Nişan bəli, mən kuntu mola, fəaliyyum mola. Hər kim mövlası mənəm, Əli də onun mövlasıdır. Allahümə vali, mən vala, və adi, mən ada. Ki, ilahi, onun dostu ilə dost ol, düşməni ilə düşmən ol. Vənsur mən nəsirə, vəxzul mən xəzələ. Ona kömək olama, kömək ol günə, onu xar eləmək istəyənə, xar elə günə.